Sumqayıt şəhərində son aylarda əldə olunmuş nailiyyətlər həm miqyaslı, həm də keyfiyyət göstəricilərinə görə miqyaslı, konkret və ünvanlıdır. Sumqayıt şəhər icra hakimiyyəti üzərinə düşən məsuliyyəti düzgün qiymətləndirməklə fəaliyyətini dövlət başçısının yeritdiyi çevik və səmərəli inkişaf strategiyasının mahiyyətinə uyğun qurmağa, idarəetmədə mütərəqqi prinsipləri tətbiq etməyə, qarşıda duran vəzifələri dəqiq müəyyənləşdirərək vaxtında və düzgün icrasına nail olmağa çalışır. Məs bunun nəticəsidir ki, şəhərin hər yerində qurucu və abadlıq işləri yüksək templə davam edir. Sumqayıt şəhər icra hakimətinin başçısı Zakir Fərəcovun tapşırıq və tövsiyələrinə əsasən şəhər ərazisində yeni musiqi məktəbinin inşası uğurla icra olunur. Zirzəmi ilə birlikdə 3 mərtəbədən ibarət olan binanın tikinti işlərinin böyük bir qismi artıq başa çatdırılıb. Yeni tikilən məktəbdə müasir işıq sistemi, isilik və soyutma, eləcə də yanğından mühafizə sistemi quraşdırılıb. Binada kommunikasiya işləri başa çatdırılaraq internet və telefon xətti çəkilib. Mədəniyyətimizin gələcək daşıyıcıları olan uşaklara hərtərəfli musiqi təhsili verilməsi üçün burada hər cür sərhət yaradılacaq. İnzibati binada 26 sinif otağı, kitabxana, 90 nəfərlik aktsalı, rəqs zalı, müəllimlər otağı, geyim və alətlərin təmir üçün otaq, həmçinin yeməkxana fəaliyyət göstərəcək. Lütün bu görünüşlərin nəticəsi olaraq bina tez bir zamanda müəllim və şagidlərin ixtiyarına verilməsi nəzərdə tutulub. Qeyd edək ki, binanın fasadı üzlük daşlarla üzlənib və dam örtüyü vurulub. Xüsusi ilə vurğulayaq ki, binanın həyətində abaddlıq işləri aparılaraq yaşıllıqların yaradılması, oturacaqlar və çadırların quraşdırılması nəzərdə tutulub. Bununla yanaşı ərazidə 2 soanbar da tikilib. Gülə Əliquliyeva, Elvirs İsmailov, Dünya TV